Prezident İlham Əliyevin növbəti dəfə prezident seçilməsindən 3 il ötür. Ümumiyyətlə, dövlət başçısı 17 illik fəaliyyətini insanların həyat şəraitinin yaxşılaşdırılması, Azərbaycan iqtisadiyyatının dirçəlməsi üzərində qurub. Amma prezidentin son 3 ildəki fəaliyyəti regionda yeni reallıqlar yaratdı. 2019-cu ildən bugünə qədər Azərbaycanın iqtisadi həyatında nələr baş verib? Sualların cavabına millət vəkili Vüqar Bayramovla birlikdə aydınlıq gətirməyə çalışacaq. Salam Vüqar müəllim. Salam, hər vaxtınız xeyir. Vüqar müəllim, deməli, biraz əvvələ qayıdaq. İlham Əliyev növbəti dəfə prezident seçildikdən sonra onun ilk işi sosial paketlərlə bağlı oldu. Bu, bütün həssas təbəqədən olan insanları əhatə etdi və sosial paketlər həmin insanların həyat şəraitini nə dərəcədə dəyişdi? Son 3 il tamamilə fərqli bir dövr oldu. Nəzərə alsaq, həm sosial baxımdan, həm islahatların dərinləşməsi, eyni zamanda struktur islahatlarının genişləndirilməsi baxımından yadda qaldı və Xatir xanım, siz qeyd etdiyiniz kimi 2019-cu ildə kifayət qədər böyük sosial paket tədbiq olundu və çox qısa olaraq 2003 və 2019-cu illər iqtisadiyyatına diqqət etirsək, həmin dövrdə də təbii ki, iqtisadiyyatın inkişaf etməsi müşahidə olundu və 2003 və 2019-cu illərdə Azərbaycan iqtisadiyyatı 3.4 dəfə artdı. Qeyri-neft iqtisadiyyatı 3 dəfəyə yaxın, 2.9 dəfə artdı. Qeyri-neft sənayesində 2.7 dəfə artım qeyd alındı. Hətta 2003 və 2019-cu illərdə Azərbaycanın dövlət gəlirləri 20 dəfəyə yaxın artdı. Və praktik olaraq 2018-ci ildən etibarən Azərbaycan həm əvvəlki dövrlərdə iqtisadiyyatın inkişaf etməsi, eyni zamanda 2014 və 2015-ci illərdə qlobal neft şokundan sonra iqtisadiyyatın diversifikasiyası, eləcə də fərqli iqtisadi proqramların tədbiq edilməsi istiqamətində islahatların dərinləşməsi, həm də artıq 2018-ci ildən sonra və 2019-cu ildə xüsusən yeni paketlərin təqdim olunmasına imkan yaratdı və xüsusən nəzərə alsaq 2018-ci ildə həm də yadda struktur islahatlarının, eləcə də kadr dəyişiklərinin aparılması kimi yadda qaldı. Strukturun təmərküzləşməsi, bəzi strukturların birləşdirilməsi və nəticə itibarilə idarə etmədə effektivliyin artırması ilə bağlı 2018-ci ildə biz islahatların dərinləşməsini müşahidə etdik. Bu dövrün təbii ki, növbəti dövrdə sosial paketin reallaşması üçün bir zəmin formasında göstərdi. 2019-cu il sosial paketi həm təbii ki, Azərbaycanda həyata keçirilən sosial paketlər baxımından fərqli bir paket idi. Eyni zamanda nəzərə alsaq ki, hətta bu fərqli ölkələr tərəfindən və xüsusən qonşu ölkələr tərəfindən xüsusi diqqətlə araşdırılan paketlərdən biridir. Çünki 2014 və 2015-ci illərdə MDB nəşəl ölkələrində, xüsusən də enerji ilə zəngin olan ölkələrində milli valyutaların dəyərsizləşməsi müşahidə olunur və həmin artıq dövrdən sonra və qlobal neft şokunun təsirlərini minimumlaşdırmaqla bağlı sosial paket məhz 2019-cu ildə Azərbaycanda tətbiq olundu. Təbii ki, əvvəlki dövrlərdə biz Rusiya daxil olmaqla bir sıra MDB ölkələrində fərqli sosial proqramları müşahidə etmişdik. Amma həm əhatəlik baxımından, həm maliyyə tutumu baxımından, əhatə etdiyi insanların sayı baxımından 2019-cu ildə Azərbaycanın tətbiq edilən sosial paket MDB-də ən böyük və eyni zamanda ən böyük maliyyə tutumu baxımından və adam başına düşən sözən maliyyə tutumu baxımından ən böyük paket olaraq xarakterizə olundu. Nəzərə alsaq ki, bu paket iki mühüm istiqamətdə reallaşdı və həmin paketin reallaşması birbaşa ölkədə mövcud siyasi iradənin əsasında mümkün oldu. Birinci istiqamət minimum əmək haqqı və eləcə də orta aylıq əmək haqqının və eləcə də minimum pensiyanın artırması ilə bağlı. Yəni, əmək haqqı və pensiyada artımlar. Hər iki istiqamətdə həm minimum pensiya və buna uyğun olaraq təbii ki, orta pensiya məbləği də artdı və həm minimum pensiya, həm minimum əmək haqqı da 2 dəfəyə yaxın artım qeydə alındı. Yəni, səbəb edin ki, bir il ərzində minimum pensiya, beləcə də minimum əmək haqqı 2 dəfə artır. Sənə bu, kifayət qədər ciddi bir maliyyə tutumu olan bir paketdir. Amma buna rəğmən sosial təminatın gücləndirməsi və ümumiyyətlə bu istiqaməti islahatların dərinləşməsi ilə bağlı cənab prezident tərəfindən verilən göstərişlər həmin dövrdə sosial paketin reallaşmasına imkan verdi. İkinci istiqamət devalvasiya nəticəsində dəyən ziyanın fərqin kompensasiya edilməsi ilə bağlıdır. Bildiyiniz kimi bu təxminən 1 milyona yaxın vətəndaşımıza əhatə etdi. Digər sosial paket, bütövlükdə biz sosial paketlərin əhatə dairəsini diqqət etirsək, 3 milyona artıq vətəndaşımızı əhatə edən bir sosial paket oldu. Və büdcə kifayət qədər böyük maliyyə tutumu olan bu paketi maliyyələşdirə bildi. Çünki öncə də qeyd etdiyimiz kimi, əvvəlki dövrlərdə formalaşmış rezerv
və həm də biz 2018-ci ilə diqqət etdik, 2018-ci ildə struktur islahatları eyni zamanda imkan verdi ki, xüsusən sosial təminat sahəsində yeni maliyyə mənbələri formalaşa bilsin. Büdcənin rolu təbii ki, burada vacibdir, amma eyni zamanda yeni maliyyə mənbələrinin formalaşması və tapılması sosial paketin reallaşması ilə imkan verdi və 2019-cu il baxmayaraq ki, Cənab Prezidentin növbəti də prezident seçilməsinin ikinci ili idi. Kifayət qədər böyük bir sosial paketlə yadda qaldı. O baxımdan birinci il, 2018-ci il struktur və kadr islahatlarının aparılması, bu istiqamətdə islahatların dərinləşməsi 2019-cu il və siz qeyd etdiyiniz kimi sosial istiqamətdə, sosial təminatda islahatların dərinləşməsi ilə kimi yadda qaldı və sosial paket əminəm ki, uzun müddət müzakirə olunacaq bir paketlərdən biridir və praktik olaraq bu həm minimum əmək, həm minimum pensiya və bütövlükdə pensiya və əmək siyasətində yeni bir mərhələnin başlamasına imkan verdi. Və biz hətta Cənab Prezident tərəfindən təsdiq olunmuş 2030-cu il milli prioritetlərlə bağlı strateji sənədə diqqət yetirsək, həmin sənəddə də məhz bu paketdən doğan islahatların davam etdirməsi və növbəti dövrdə də minimum pensiya və minimum əməkinin artırılması nəzərdə tutulur. Vüqar müəllim, 2020-ci il bütün dünya ölkələri kimi Azərbaycan da pandemiya ilə mübarizə apardı və bu ildə bildiyimiz kimi iş yerlərinin çoxu fəaliyyətini dayandırdı və prezidentin tapşırığı ilə müəyyən həssas qrup, bütün insanlara ümumiyyətlə və eyni zamanda da həssas qrupa müəyyən miqdarda vəsait ayrıldı. Bu nə qədər insanı əhatə etdi? Təbii 2020-ci ildə pandemiya baxımından xarici şokların aktiv olduğu bir dövr oldu və 2020-ci ildə Cənab Prezidentin tapşırığı ilə Azərbaycanda heç bir sosial proqram dayandırılmadı. Və hətta ölkə prezidentinin göstərişi ilə bəzi sosial proqramlara ayrılan vəsaitin həcmində artımlar baş verdi. Məsələn, ictimai iş yerlərinin sayı 40 min nəzərdə tutulmuşdu, amma ölkə prezidentinin göstərişi ilə bu rəqəm 90 minə çatdırdı və 50 min əlavə ictimai iş yerlərinin yardırılması həyata keçirdi. Eyni zamanda büdcədən ümumi sosial yardım, özünü məşğulluq proqramlarına ayrılan vəsaitin həcmində də artımlar müşahidə olundu və Azərbaycan etiraf etmək lazımdır ki, bütövlükdə pandemiya dövründə dünyada az sayılı ölkələrdən biri oldu ki, 2020-ci ildə sosial proqramlara hər hansı bir ixtisarlar tətbiq etmədi. Heç bir proqramın təxirə salınması, ödənişlərin təxirə salınması müşahidə olunmadı. Təbii ki, vətəndaşlarımız xatırlayır, 2020-ci ildə nə pensiyaların, nə əməklərinin verilməsində hər hansı bir təxirə salmalar və hətta xüsusi bir yubanmalar müşahidə olunmadı. Baxmayaraq ki, pandemiya ilə təsirləri var idi. Ölkəyə daxil olan valyutanın həcmində kəskin azalmalar var idi. Çünki 2020-ci ilin mart-aprel aylarında neftin dünya bazarı qiyməti hətta 15 dollara qədər aşağı düşdü. Təbii ki, Azərbaycan enerji ölkəsində və Azərbaycanın dövlət gəlirlərinin formalaşmasında enerji, qlobal enerji, dünya enerji bazarındakı qiymətlərinin xüsusi təsiri var. Buna rəğmən, baxmayaraq ki, təbii ki, dövlət gəlirlərimizdə ölkəyə daxil olan valyutanın həcmində azalmalar müşahidə olundu. Məhz pandemiya səbəbindən karantin tədbirləri tətbiq olundu, real sektorda bu özünü göstərdi. Amma bütün bunlar fonunda biz sosial proqramların icrasını müşahidə etdik. Ölkə prezidentinin göstərişi ilə bu istiqamətdə xüsusi işçi qrupları yaradıldı. Və birbaşa Cənab Prezidentin rəhbərliyi ilə 3 paket hazırlandı. Hansı ki, o paketlər hazırlandıqdan sonra birbaşa möhtərəm Prezidentə məlumat verildi, hesabat verildi. Daha sonra həmin paketlərin təsdiq olunması və icra olunmasına başlandı. Onlardan biri siz qeyd etdiyiniz kimi sosial paketdir. Və sosial paketin də strukturuna diqqət yetirsək, burada həm sosial proqramların davam etdirilməsi, eyni zamanda birbaşa yardımın həyata keçirilməsi və sosial paketdə 200 min vətəndaşımıza karantin dövründə birbaşa yardımın həyata keçirilməsi nəzərdə tutulmuşdur. Cənab Prezidentin göstərişi ilə bu rəqəm 3 dəfə artırıldı, 600 minə çatdırıldı və 600 min vətəndaşımız sərt karantin tədbirləri dövründə birbaşa yardımlardan faydalana bildir. Eyni zamanda təbii ki, digər proqramlara ayrılan vəsait və xüsusən sosial proqramlar, sosial paket yalnız birbaşa ödənişə nəzərdə tutmamışdır. Eyni zamanda təbii ki, sosial proqramlara ayrılan vəsaitin həcminin artırılması, xüsusən dövlət vəsaiti hesabına iş yerlərinin yaradılması sosial paketin əsas prioritetləri idi. İkinci mühüm istiqamət iqtisadi sahədə aparılan dövlət dəstəyidir və bildiyiniz kimi pandemiya təbii ki, ən çox təsir etdiyi sektor real sektordur. Çünki sərt karantin tədbirləri tətbiq olunur,
və real sektor əvvəlki kimi fəaliyyətini davam etdirə bilmir və 2020-ci il həm Azərbaycan iqtisadiyyatında, həm dünya iqtisadiyyatında lockdown tədbirlərinin tədbiq edildiyi il kimi yadda qaldı. Və iqtisadi paketin sosial elementləri var idi. İqtisadi paket bir tərəfdən, xüsusən də əmək müqaviləsi ilə çalışan vətəndaşlarımızın əmək haqlarının tam və ya qismən ödənilməsini həyata keçirdi. Burada nəzərə almaq lazımdır ki, iqtisadi paket çərçivəsində üç istiqamətdə kompensasiya verildi. Bunlardan biri əmək haqlarının qismən ya tam ödənilməsi, karantin tədbirlərinin tətbiq olunduğu sektorlarda çalışan muzlu vətəndaşlarımızın əmək haqları dövlət büdcəsinə ödənildi. Bu, təxminən 1 milyon yaxın vətəndaşımıza əhatə etdi. Burada, xüsusən nəzərə alsaq ki, burada yalnız özəl sektor deyil, həm də dövlət sektorunun çalışanların bir qismi karantin dövründə işlərini davam etdirə bilmədir, amma dövlət tərəfindən onların əmək haqları saxlandı və ödənildi. Və nəsədə ikinci istiqamət bu, təbii ki, mikro və fərdi sahibkarlara verilən yardımlar idi. Burada 250 manatdan 5000 manata qədər birbaşa yardımlar həyata keçirdi. Və nəsədə məqsəd olan ibarət idi ki, mikro və fərdi sahibkarlıqla məşğul olan sahibkarlar dövlət dəstəyindən birbaşa dəstəkdən faydalanmaq imkanı qazansınlar. Və üçüncü istiqamət real sahibkarların banklar qarşısındakı öhdəliklərin kompensasiya olunması və dövlət tərəfindən 10% subsidiya tətbiq olundu. Məsələn, əgər sahibkarın 2020-ci ilin martın 10-una qədər real biznes krediti varsa, o zaman həmin kredit faizlərinin 10% dövlət tərəfindən kompensasiya olundu. Əgər kredit faizi 14% isə, onun 10%-ini dövlət ödədi, kompensasiya etdi, digər 5%-ini isə, 4%-ini isə sahibkar ödədi. Və nəsə itibarilə sahibkarın kredit xərcləri əhəmiyyətli şəkildə dövlət tərəfindən kompensasiya oluna bildi. Eyni zamanda sahibkarlara güzəşli kreditlərin verilməsi. Yarım milyard manata yaxın güzəşli kredit tətbiq olundu. Yeni mexanizmlə, fərqli mexanizmlə və xüsusən də burada girov mexanizminin təkmilləşdirilməsi müşahidə olundu. Sahibkar güzəşli kreditlərə onlayn olaraq müraciət edib kredit əldə etmək imkanı qazandı. Eyni zamanda mexanizm imkan verdi ki, sahibkarlar girov təqdim etmədən həmin kreditlərdən yararlana bilsin. Bildiyiniz kimi, sahibkarlar üçün ən ciddi məsələlərdən biri məsələn girovun təqdim olunmasıdır. Və pandemiya dövründə güzəşli kreditlərlə bağlı daha təkmil girov mexanizmi praktik olaraq imkan verdi ki, sahibkarın aldığı məhsul girov kimi çıxış etsin və nəsədə sahibkar hər hansı bir əmlakı girov olaraq təqdim etməsin. Bu da təbii ki, sahibkarların birbaşa dövlət dəstəyindən yararlanması baxımından çox vacibdir. O baxımdan paket kifayət qədər əhatəli oldu və 2020-ci ilin əvvəla maliyyə tutum baxımından 2020-ci ildə dövlət tərəfindən maliyyələşdirilən paketin dəyəri 3,5 milyard manata yaxın oldu. Bu paketin əhatə etdiyi insanların sayı, vətəndaşlarımızın sayı 4,8 milyon nəfər oldu. Yəni, ölkə əhalisinin təxminən yarısı 2020-ci ildə pandemiyanın təsirini minimumlaşdırmaqla bağlı reallaşan paketlərdən faydalanmaq imkanı qazandı. Vüqar müəllim, 2020-ci il sentyabrın 27-sində Azərbaycan vətən başlanan, yəni vətən müharibəsində Azərbaycan qələbə qazandı və prezidentin göstərişi ilə Qarabağda bərpa prosesinə başlanıldı. Ərazilərə nə qədər ziyan dəyib, ümumiyyətlə qiymətləndirmə necə aparılır və bu ərazilərin bərpa olunması üçün nə qədər vəsait ayrılıb və nə qədər vəsait tələb olunur? Təbii ki, son illərin ən mühüm tarixi hadisəsi məhz torpaqlarımızın işğaldan azad olunması və vətən müharibəsində qazandığımız zəfər oldu. Bir mənalı şəkildə bu qələbəyə görə biz Ali Başkomandanımıza və eyni zamanda ordumuza minnətdarıq, çünki Ali Başkomandanımızın rəhbərliyi ilə Azərbaycan ordusu şanlı ordu torpaqlarımızın işğaldan azad etdi. O baxımdan sentyabr 27-sində 2020-ci ildən başlanan əks hücum və zəfər müharibəsi Azərbaycan ərazi bütövlüyünün bərpa edilməsini imkan verir. Təbii ki, bu tarixi bir hadisədir və uzun müddət 2020-ci il pandemiya ili olmasına baxmayaraq Azərbaycan tarixində qalacaq. Hər zaman qalacaq təbii ki, daimi olaraq əbədi Azərbaycan tarixində qalacaq və 2020-ci il Azərbaycan tarixinə zəfər ili kimi daxil oldu. Baxmayaraq ki, pandemiyanın təsirləri vardı, biz öncə qlobal və milli səviyyədə pandemiyanın təsirlərini müzakirə etdik. Amma təbii ki, artıq yeni dövr başlayıb və 2020-ci ilin sonundan etdi. Hətta savaş dövründə xatırlayın, biz müşahidə edirdik ki, artıq o bərpa işləri başlamışdı, təbii ki,
Suqovşanda, Talış kəndində bəli, yolların çəkilməsi və infrastrukturun formalaşdırılması həyata keçirilirdi və artıq yeni dövrdür, artıq bərpa və yenidən qurma dövrdür və 2020-ci ilin sonundan etibarən biz həmin o bərpa və yenidən qurma dövrünün başlanmasını müşahidə edirik. Həm nəzərə alsaq ki, Füzulidə beynəlxalq hava limanının inşaatı davam edir, tikintisi davam edir. Bizim üçün çox mühüm əhəmiyyət daşıyan Füzuli-Şuşa yolunun inşaatı intensiv şəkildə, çəkilməsi intensiv şəkildə davam edir. Hətta gözlənilir ki, aeroport ilin sonuna qədər ilk mərhələdə istifadəyə veriləcək və eyni zamanda gözlənilir ki, ilin sonuna qədər söz gedən Azərbaycan tarifinə düşəcək yol istifadəyə verilə biləcək. Çünki bu artıq Azərbaycan işğaldan azad olmuş ərazilərimizin Azərbaycan üçün qürur mərkəzi olan, qürur şəhəri olan Şuşa ilə birləşməsinə imkan verəcək. Təbii ki, burada siz qeyd etdiyiniz kimi mühüm məqamlardan biri dəymiş siyanın qiymətləndirməsidir. Yəni, bildiniz ki, mən də məsələn, müharibənin getdiyi rayonlarla, Füzuli rayonlarla və müharibə dövründə də Füzuli rayonunda idim və bizim kəndimiz uzun müddət işğal altında, yəni 27 ildən artıq işğal altında olmuş bir kənddir və çox təəssüf ki, nəinki bizim kənd, bütün işğal altında olan ərazilər ermənilər tərəfindən tamamilə barbarcasına dağıdılıb. Burada həm infrastrukturun dağıdılması deyil, eyni zamanda bir soyqırım, ekoloji soyqırım baş verib, çünki beşələr tamamilə dağıdılıb, məhv edilib. O baxımdan dəymiş siyanın məbləği kifayət qədər böyüdür. Yəni, söhbət milyardlarla və ilkin qiymətləndirmələrə görə söhbət 100 milyard ətrafında dəyişən bir rəqəmdən gedir. Kifayət qədər böyük bir rəqəm, kifayət qədər böyük bir ziyan. Təbii ki, son rəqəm qiymətləndirmələrə başa çatdıqdan sonra bəlli olacaq, amma fərqli dövrlərdə hətta müharibədən sonra da müstəqil şəkildə qiymətləndirmələr aparıb. Amma nəzərə alsaq ki, qiymətləndirmənin daha sistemli şəkildə aparılması nəzərdə tutulmuşdur və bu istiqamətli işlər davam edir və əsasən də beynəlxalq təşkilatların prosesə cəlb edilməsi, onların iştirakı ilə qiymətləndirmənin aparılması və həmin qiymətləndirmənin əsasında prosesin beynəlxalq səviyyəyə çıxarılması. Çünki burada eyni zamanda dəymiş siyana görə təzminatın ödənilməsi məsələləri var və bu istiqamətdə də fəaliyyətlər davam edir. Çünki bilirsiniz, Dünya Bankının da dəymiş siyanın qiymətləndirilməsi ilə bağlı xüsusi metodologiyası var və 4 istiqamətdə dəymiş siyanın həmin metodologiyada qiymətləndirilməsi aparılır. Bu, həm təbii ki, infrastruktura dəyən ziyandır, infrastruktur tamamilə dağıdılıb. Eyni zamanda digər həm fərdi evlərə, eləcə də sosial obyektlərə dəymiş siyana yanaş, həm də burada digər həmin ərazilərin iqtisadi, ərazilərə dəymiş iqtisadi ziyan dairəcə qiymət. Çünki əgər bizim həmin ərazilərimiz 27 il və ya 30 ilə yaxın işğal altında olmasaydı, onlar Azərbaycan iqtisadiyyatı üçün xüsusi dəyər formalaşdırmaq imkanlara malik olacaqdır. Yəni, səhv edin ki, Azərbaycan ən böyük iqtisadi rayonlarından olan Yuxarı Qarabağ və Kərbəzər-Laçın iqtisadi rayonu uzun müddət Azərbaycan iqtisadiyyatının işğal altında olduğu dövrlərdə Azərbaycan iqtisadiyyatının cəmi 0.7%-ni formalaşdırıb. Amma böyük potensial var. Ölkə iqtisadiyyatının 1/10-ni formalaşdıracaq gücə malik olan iqtisadi rayonlarda. Baxımdan bu da bir ziyandır. İnsan kapitalına dəyən ziyan metodologiyaya uyğun olaraq ayrıca qiymətləndirilir. Məcburi köçkünlər, insanların məcburi köçkünə aid yaşaması nəticəsində dəymiş ziyan ayrıca qiymətləndirilir. Mən nəticə etmirəm, biz metodoloji olaraq qiymətləndirmə prosesinin başlanmasını və güman olur ki, yaxın vaxtlarda bu prosesin başa çatmasını görəcəyik və təbii ki, bu dəymiş ziyanın məbləğin qiymətləndirilməsi baxımından vacibdir. Amma təbii ki, bərpa və yenidən qurma. Artıq proses başlayıb və artıq bir neçə yolun inşaatı ilə bağlı, eyni zamanda qeyd etdiyimiz ki, hava limanının inşaatı ilə bağlı Cənab Prezident tərəfindən göstərişlər verilib, enerji sisteminin təkmilləşdirilməsi və eyni zamanda bizim üçün dost ölkələrin bu prosesi cəlb edilməsi prosesi davam edir. İtaliya, Türkiyə və bir sıra digər ölkələr artıq prosesi iştirak edir. Və nəsə etmənim, bu da ondan xəbər edir ki, bizim təbii ki, proses daha intensiv şəkildə həyata keçiriləcək və biz təbii ki, dəymiş siyan böyükdür, zaman tələb edir, amma təbii ki, Azərbaycan hökuməti çalışır ki, daha qısa zamanda bərpa prosesini sonlandırmaq mümkün olsun. Vüqar müəllim, ilkin olaraq nə qədər vəsait ayrılıb bərpa prosesində? 2021-ci ildə dövlət büdcəsinin 2,12 milyard manatı vəsait ayrılıb, amma nəzərə almaq lazımdır ki, yalnız büdcədən deyil, həm də büdcədən kənar mənbələrdən vəsaitin ayrılması nəzərdə tutulur. Xüsusi fond yaradılıb, o baxımdan büdcə ilə yanaşı büdcədən kənar mənbələrdən də vəsaitlərin ayrılması həyata keçiriləcək. Təşəkkür edirəm, Vüqar müəllim. Çox sağ olun. Siz sağ olun. Qonağımız millət vəkili Vüqar Bayramov idi. Biz Prezident İlham Əliyevin növbəti dəfə prezident seçilməsindən keçən 3 ili müzakirə edirdik. Görüşənədək.